Sen düşündün, o başa düşməyəcək. Amma uşaqlar böyüklərdən daha dərin hiss edirlər. Sən hamı üçün nümunəvə dayaqsan, İstəyib sakit baxır. Amma oğlum nədənsə sənə gözlərini dikmir. O bilir səssizliyin dəyəri nə qədərdir. O sus sözünün qiymətini öyrənib. Sən istədin, o dodaqlarını sıxdı. Çünki səni sevirdi və sənə inanırdı. Sən bunu həyat adlandırırdın, o isə sözsüz xəyanət. Sən özünü rollara bölürdün, amma ona yalnız ağrı buraxdın. Oğlun səssizliyi boşluq deyil, bu içə bastırılmış bir qışqırıqdır. O səni həqiqətdən qoruyurdu, sən isə özünü ondan. Sen gedirdin, o qalırdı. Anlamaq üçün çox kiçik. Niyə ana uzaqlaşır? Geri dönəcəyəm sözünü verdiyində belə. O yaşından böyük böyüyürdü, uşaqlıq əvəzinə gizləncəklərlə. Sən dünyaya uyğun olmağı seçdin, o isə həyat üçün uyğunsuz oldu. O hər şey gördü, amma haqqı yox idi. Şeyləri öz adlarıyla çağırmağa. Sən onun səssizliyinin arxasına sığındın, bağlı qapıların arxasına. Oğlun səssizliyi sənin müdafiəndir, amma həm də hökmündür. O sənin yalanını çiynində daşıdı, ta ki onun taleyinə çevrilənə qədər. Ana, mən sənin günahın olmadım, amma onun şahidi oldum. Bir gün o her şeyi bir anda diyecek. Qışqırıq yox, gözyaşı yox, yalvarış yox. Və sən çox geç başa düşəcəksən ki oğlunu yox, ana adını itirmisən. O boşluğa gedə bilər, unutqanlığı düzgün yerdə axtarmaya bilər. Ya da sadəcə səndən uzaqlaşa bilər, həmişəlik və səssizcə.